Və ümmetdə ümmiyyə ilə başqa rəvayətlər var ki, bunu cinlər vasitəsi ilə edirlər. Cinlərdən istifadə edirlər və cinlərdən insanların istifadə etməsi haqqında müəyyən fikirlər gəlib ki, bəziləri cinləri istifadə edirlər Allahə itaatdə. E, Məsəl üçün ki, şəriətin çatdırılması üçün cinlə tapışırır, cinlərə tapşırır. Cinlərə tapşırır əgər cin dostu varsa möməndisə ondan ilm öyrənir və o da giyib öz qəbirləsini, qövmünü dəvət edir. Lakin bunlar yəni dəlil olmadığı üçün, qeybi məsələ olduğu üçün yəni çox da danışılası işlər deyil. Çünki qeyb aləmidir. Biz bilmirik ki, onlardan necədir və hansı möməndir, hansı isə mömîn deyil. Və bəzilərdə mübah işlərdə e, hər hansı bir mübah işə yardımçı kimi istifadə edirlər ki, sanki nəyinsə axtarılıb tapılması üçün. E, və bəziləri də haram işlərdə cinlərdən yardımlaşırlar. E, hətta insanların mallarını qəralət eləmək üçün cinlərdən istifadə edirlər. Və bu da İbn Səmərahman odur ki, haramdır və şirkə vasitədir. Və sonra kimki cinlərdən soruşur və cinləri təsdiqləyirsə hər dediyi şeydə və bu da asilik və küfrdür.